Bəlkə bu Quranı çəpərləməkdə məqsəd burada parkı yeniləməkdir, abadlaşdırmaqdır. Bəli, onu deyirlər. Demək bunlar özlərini təqdim edirlər, yəni heç bir sənəd göstərmirlər. Deyirlər ki, icra hakimiyyətindən gəlmişik. Amma bunlar həm də tikinti olmayacağını da deyib, burada bizi başa salmaq istəyirlər ki, bu parkı biz abadlaşdıracaq. Bu ağaclar çoxdanın ağaclardır. Bunlar hamısı kəsiləcək. Yerinə istiqustrin ağaclar qoyulacaq. Hacı Bala müəllim onun üstə yaxşı gül çiçək bağlayacaq. Yanım sönən işıqlar bağlayacaq. Yəni bu sözlərinə bizi aldatmaq istəyirlər. Söz yox. Amma bir tərəfdən də şifirləmək istəyirlər. Yəni, parkı hər tərəfdən bağlamaq istəyirlər. Girişi qadağa qoymaq istəyirlər.